əsas olan torpaqdır. Torpaq isə bizimdir. Və biz bu torpağın əzəli, əbədi sahibləri ən qısa zamanda bu ərazilərdə cənnət yaradacağıq. Artıq yaradırıq. O cümlədən də Zəngilanda. Qarşıda duran əsas məqsəd rayonun böyük turizm potensialından, füsunkar təbiətindən, böyük meşələr, dağlar, bulaqlar, çaylar və beynəlxalq hava limanı, dəmir yolu, avtomobil yollarından istifadə etməklə bölgəni həm yerli, həm də xarici turistlər üçün cəlb edici zonaya çevirməkdir. Turist axınına tam hazır olmaqdan ötürü isə təbii imkanlarla yanaşı, heç şübhəsiz ki, otellər, istirahət zonaları yaradılmalı, kənd turizmi inkişaf etdirilməlidir. Bu istiqamətdə hansı addımlar atılır növbəti süjetdə? Qarabağ və Şərqi Zəngəzurun dirçəliş konsepsiyasının xarakteristikasını belə müəyyənləşdirmək olar. Sürət, keyfiyyət, sistemlik və əhatəlilik. Sadadığımız bu və ya digər xüsusiyyətlər böyük qələbədən ötən il yarım ərzində açılışı olan, təməl qoyulan və ya planlaşdırılan layihələrə, yəni praktik fəaliyyət nəticəsində ortaya çıxan real mənzərəyə, gözlə gördüklərimizə əsaslanır. Əminəm ki, necə ki qısa müddət ərzində düşməni torpaqlarımızdan qovduq, cəmi 44 gün ərzində, qısa müddət ərzində bizim tarixi dədə-baba torpağımız olan Qarabağı da bərpa edəcək. İşğaldan azad edilmiş ərazilərdə aparılan unikal bərpa quruculuq işlərini Zəngilanın timsalında da aydın görmək mümkündür. Tarixlə müasirliyin vəhdətinin yaradılması, ekosit və urbisitlə identiklik təşkil edən ekoloji terrorun fəsadlarını aradan qaldırılması, ən müasir texnoloji yeniliklər əsasında kənd təsərrüfatı potensialından istifadə, Zəngin flora və faunanın bəxş etdiyi turizm imkanlarını təşviq etmək və digər özəlliklər Zəngilanın baş planı üzrə həyata keçiriləcək layihələrin ana xəttini təşkil edir. Zəngilan şəhərinin baş planı bütün müasir memarlıq normalarını ehtiva edəcək. Həm xarici görünüşü çox gözəl olmalıdır, rahatlıq olmalıdır. Bütün ekoloji standartlar orada təmin edilməlidir və tədbiq edilməlidir. 2024-cü ildə başa çatdırılması planlaşdırılan və uzunluğu 123,6 km olan Əhmədbəyli-Horadiz-Cəbrayıl-Zəngilan-Ağbənd yeni avtomobil yolu. Birinci mərhələ üzrə tikinti işlərinin 70%-nin tamamlandığı və uzunluğu 110,4 km təşkil edən Horadiz-Ağbənd dəmir yolu. 2022-ci ildə istismara verilməsi planlaşdırılan Zəngilan havalimanı və digər yol nəqliyyat infrastrukturunun yaradılması qayılış prosesinin sürətləndirilməsinə töhfə verməklə yanaşı, həm də bölgənin iqtisadi potensialını reallaşdırmağa şərait yaradacaq. Zəngilan üzərindən keçən istər dəmir yolu olsun, istər avtomobil yolu olsun, o birbaşa olaraq Zəngəzur dəhlizi vasitəsilə Azərbaycanın əsas ərazisi Naxçıvan Muxtar Respublikasının ərazisi ilə əlaqələndirəcək. Beynəlxalq hava limanında eyni zamanda da dəmir yolunun Zəngilan üzərindən keçməsi artıq şərqlə qərbi əlaqələndirən böyük bir dəhlizin istifadəyə verilməsini özündə şərtləndirən bir anıdır. Dost Aqroparkının aktiv faziyaya keçidi, sənaye məhəllələri, turizm obyektləri və digər infrastruktur layihələrinin icrası keçmiş məcburi köçkünlərin həm də iş yerləri ilə təminatı deməkdir. Zəngilanın istər iqtisadi nöqteyi nəzərdən, istər geosiyasi və geoiqtisadi nöqteyi nəzərdən Azərbaycan cəmiyyəti üçün təkcə deyil, eyni zamanda bu bölgənin inkişafı, rifahı, tərəqqisi üçün kifayət qədər böyük mahiyyətə, böyük önəmə sahib olduğunu qısa müddətdə Azərbaycan dövləti göstərəcəkdir. Müasir texnologiyalar əsasında tikilən ağıllı ağalda məskunlaşacaq 250 ailədən ibarət sakinlər də məhz sözgədən imkanlardan yararlanacaq. 2022-ci ili tariximizə böyük qayıdışın başlanğız ili kimi səciyyələndirəcək bu kənd, həm də Qarabağ və Şərqi Zəngəzurda yenidən qurmanın ilk mərhələsini təşkil edəcək. Bütün sahələrdə ən mütərəqqi təcrübə, ən şəffaf mexanizmlər, insanlar üçün rahatlıq və belə olan halda biz istədiyimizə nail olacağıq. İstədiyimiz isə odur ki, keçmiş məcburi köçkünlər tezliklə öz dədə-baba torpaqlarına qayıtsınlar, orada rahat yaşasınlar. Artıq işğaldan azad edilmiş ərazilərdə 21 yaşayış məntəqəsinin layihələndirmə işləri başa çatıb və icrası üçün vəsait ayrılıb. Ağalı kəndinin ardından Füzulinin dövlət yararlı kəndinə 450 ailədən ibarət sakinin yaxın zamanda nəzərdə tutulan köçürülməsi isə ölkəmizin israrlı mövqeyi və iqtisadi potensialın daha bir təsdiqi sayılmalıdır. Əminik ki, buraxılışımızı qarşı tərəfdən də seyr edənlər tapılar. O zaman
Qısa İsmarıc. Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən 20 qiyaslı quruculuq işlərinə həsrətlə baxan siz, xəyalpərəstlər. Azərbaycanın imperativlərini qəbul etməyə məhkum olduğunuzu anlamalısınız və bir dəfəlik dərk etməlisiniz ki, geriyə dönüş yoxdur. Hər bir detal zərgər dəqiqliyi hesablanır. Azərbaycanın israrlı mövqeyi prezidentin təbirincə desək, ali məqsədi, böyük qayıdışı hər ötən saniyə daha da yaxınlaşdırır.